təhsil müəssisələrində yay məktəbi təşkil olunacaq. Bununla bağlı Təhsil Nazirliyində keçirilən sorğunun nəticələrinə əsasən bu qərara gəlinib. 16-30 iyun tarixlərində şagirdlər bu imkanlardan yararlana biləcəklər. Yay məktəbi 2 həftəlik ödənişsiz və könüllü əsasda təşkil ediləcək. Yay məktəbi bütün ölkə məktəblərində pandemiya şəraitinə uyğun şəkildə, yəni sosial məsafə gözlənilməklə təşkil ediləcək. 1-ci, 10-cu sinif şagirdlərini əhatə edəcək yay məktəbinin təşkil olunmasında məqsəd pandemiya dövründə itirilən öyrənməni bərpa etmək, şagirdlərin zəruri bilik və bacarıqlarını möhkəmləndirməkdir. Fikirləşirik ki, hələ proqram üzərində iş gedir. Düşüncəmiz belədir ki, gün ərzində 4 akademik saatlıq məşğələlərin olması optimaldır. Bu məşğələlərin əsasən riyaziyyat, dil, xarici dil dərslərinə və məktəbin gəldiyi qənaətə görə hansısa digər əlavə bir fənnin tədrisinə ayırmağı fikirləşirik. Qiymətləndirmə aparılmayacaq, çünki bu yay məktəbidir, bu dəstəkləyici məşğələlərdir. Ekspertlər yay məktəblərinin fəaliyyətini təhsilin əlçatanlığının artırılması baxımından müsbət qiymətləndirirlər. Amma burada da bir sıra məqamlar nəzərə alınmalıdır. Mütləq şəkildə təbii ki, burada dərs müddəti heç də fevral ayının 1-dən olduğu kimi həftədə 3 dəfə yox, 5 dəfə olmalıdır. İkincisi, dərslər artıq bilir ki, iyun ayında ölkədə orta temperatur 40 dərəcənin üzərindədir. Bunu nəzərə alsa, dərs saatları yalnız səhər saat 8-dən 11-ə qədər olmalıdır. Yəni günorta saatlarına hər hansı bir dərs salmağa ehtiyac yoxdur. Hesab edirəm ki, bundan başqa bütün fənləri yox. Yalnız akademik bilikləri özündə əks etdirən riyaziyyat, fizika, kimya, biologiya, Azərbaycan dilləri bu tipli fənlər tədris edilməlidir. Daha musiqi, texnologiya, həyat bilgisi, bədən tərbiyə bu tipli dərslərin cədvələ salınmasına ehtiyac yoxdur. Yalnız və yalnız akademik bilikləri özündə əks etdirən və yuxarı siniflərdə şagirdlər üçün zəruri bilikləri əks etdirən fənlər tədris edilsə daha keyfiyyətli olacaqdır. Yay məktəbinin təşkil edilməsi ilə bağlı bütün məlumatlar yerli təhsil idarəetmə orqanlarına təqdim olunacaq. Qeydiyyatdan keçmək istəyənlər iyunun 5-dən etibarən övladlarının təhsil aldıqları müəssisələrə və ya aidiyyatı üzrə rayon təhsil şöbələrinə müraciət edə bilərlər.